Goddess, with three powers, I pray to you. Ey üç gücü olan Tanrıça, sənə dua edirəm. Божество, имеющее три силы, молюсь тебе. Please increase my strength and my life force. Xahiş edirəm mənə qüvvət ver və həyat gücümü artır. Увеличь мои силы и возвысь мою жизненную энергию. Please break worldly attachments. Xahiş edirəm dünyavi bağlılıqlarımı qopar. Освободи меня от всех мирских привязанностей. So I can go above death. Beləcə ölümün fövqünə keçə bilim. Возвысь меня выше смерти. Please give me the self-realization. Xahiş edirəm mənə aydınlanmamı ver. Дай мою самореализацию. Treya